أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Peyğəmbərə yeryüzündə çoxlu kafir qırmayınca əsir götürmək yaraşmaz. Siz dünya mənfəətlərini istəyirsiniz. Allah isə ahirəti qazanmağınızı istəyir. Allah qüdrətlidir, müdrikdir. Ey Peyğəmbər, əlinizdə olan əsirlərə de, əgər Allah qəlbinizdə xeyir olduğunu bilsə, sizdən alınan fidyədən daha xeyirlisini sizə verər və sizi bağışlayar. Allah bağışlayandır, rəhimlidir.